Bu sondu. Və Gerasiyev də son haqqında danışır. O medallar vermək e, azmış kimi bir birdən-birə baxın, ölkə nə haldadır? Hər şey dağılır, yiyilib, dağılır, müharibə uzulur, bütün dünyadan təcrid olunub. Bütün ölkələr bu dəqiqə onun bölünməsi haqqında düşünürlər və necə bölünəcəyini müzakirə edirlər. Bu adamın qabağına birdən-birə hansısa alim e, xəritə gətirir. Mən sadəcə məhəttər qalıram. Mən necə ola bilər ki 140 milyonluq ölkənin əhalisi bu biaburduluğu görməsin. Yəni xəritə gətirir 17-ci əsrin, yəni 1650-ci ilin xəritəsidir. Gətirir və deyir ki, baxın, yəni bəraət qazandırır. Onda əvvəldən hazırlamış bir şeydir ki, Vladimir Ivanich bir də baxın, burada Ukrayna yoxdur. 17-ci əsrin xəritəsi. Və mən o xəritədə axtardım, tapdım. Böyüdüb. Orda ən böyük hərflərlə Ukrayna yazılıb. Ukrayna Kazakov, Ukrayna Kazakov yazılıb orada. Və bu xəritiyə baxır, baxırlar. Deyil, bəli, burada mən deyirdim axı Ukrayna yoxdur 17-ci əsrdə. Ukrayna yoxdur. Var ay he, orada. Heç kim demir ki, ə kişi, 17-ci əsrdə Rusiya var? Rusiya yoxdur axı 17-ci əsrdə. 17-ci əsrdə bir az gözü bu tərəfə elə görsənsə ki, Qırım xanlığıdır. Rusiyanın ərazisi deyil, Ukraynanın ərazisi deyil. Bizim ərazimizdir, xanlıqdır ora. Biraz bax bu bir tərəfə. Orda nə Almaniya var, nə Amerika, orada heç nə yoxdur. 17-ci əsrdə cürbəcür olmayındı bir. Orda nə Litva var, nə Latviya var, nə Estoniya var. Necə 17-ci əsrin xəritəsi ilə bu adam deməli bu təfəkkürdədir. Bu dövlət başında deyən adamın təfəkkürü bəs bu bütün dünyaya da göstərilir bu. Orda Rusiya yoxdur, özü deyir ki, Mosqoviya. O vaxt deyir, va Ukrayna yox idi, deyir, yox idi Ukrayna. Həmə bilir bir, orada deyir, Respublika var idi. Və sonra deyir, Ukraynalılar Ə, özləri öz xoşları ilə Mosqoviya'ya birləşdilər. Və yoxdur sonda kim birləşib Mosqoviya. A bunda kognitiv disonans bu heç bilmir ində danışır. Axı yox idi onlar kim birləşib onda? Bəs həmişə deyirlər axı Svetsiya, Rusiya, Ukrayna və falan vaxtı. Mən məara Taraz Bulvarda belə kimlərdən danışdılar orada da o dövrlərdə də adlarının kimi Khmelnytsky ilə danışdılar. Bu tarix bəs Ukrayna yox idisə bəs kim kimlə birləşib onda? Axı nə qədər yalan danışmaq olar? Və nis 17-ci əsrin xəritəsi ilə bu gündən danışmaq olar. Onda Xurumxanlığına qayı, orada diqqətlə baxın, orada Uraldan o tərəfə, Moskvadan bir az o tərəfə Ural Tatar dövlətidir. Tartariya yazılıb orada. 17-ci əsrdə hələ Rusiya yoxdur. Onda qaytarım bütün Sibir-i Tatarları. Qaytarın Qazanı təzəndə Tatarlara. Hə? Biz bu gün dövlətlərin adı başqa, dövlətlərin sərhədi başqa Ondan necə təzə 17-ci əsra qayıtsın? Hamı desin ki, burada xəritədə filan vaxt adı yox idi. Bu necə məntiqdir, necə ağıldır? Və həmen ağılla da həmen o kincaları ona yeritmişdi. Görürsüz dəcə hər şey ortalığa çıxır. Hər şey sapla açılır, qoyulur ortalığa, əziz dostlar. Biz burada deyirdik, deyirlər, "A buna baxı gör nə günə qalmışıq ki, Kamran deyir, burada Putini müzakirə edirlər." Hə Gət hə hə... hə, gözünüzü açın, həmen o sözləri deyənləri deyin. Bir qulağınızı açın, baxın, görün. Nə qədər düşüncəsiz və nə qədər təfəkkürsüz bir zümrə yaranıb orada oğru, korrupsioner, milyardları oğurlayan 5-6 insan 140 milyonluq ölkəni görün nə hala saldı. Cəmi müzakirədən qaçmısınız deyən hə? Camranın müzakirəsindən və özünüz də e, oturun bir müzakirəyə, be əxı sizdə beyniniz var axı. Hə? Siz də subyektisiz. Bir düşünün görün nə baş verir. Demək ki, ölə orada kim oturacaq, nə istəyəcəksiz biz deyicəyik ki, buna baxıb sən onu müzakirə edə bilərsən. O sən həmen məntiqlə bax o 17-ci əsrin gətirib indi ona o özü e, qrubu təbii ki, o səhnəni. O gətirib ona e, alim o göstərir ki, 17-ci əsrdə bu RoUkraina yoxdur. Hətta necə, bəs ona görə məni Ukrayna hüzuma keçmişdim də. Çünki 17-ci əsrdə orada Ukrayna yoxdur. 17-ci əsrdə özü yoxdur orada. Düzdür? Ha, hə, həmen də təfəkkürlə onu gəlib deyiblər ki, baxın, bu biz raket icad eləmişik. Hansı ki 10 dəfə səs sürətindən bərk uçacaq. Alın nə qədər? 10 dəfə. Deyir, deyirlər ki, baxın, bu təyəri görürsüz bizim təyərə, nə bilirəm, tu neçə? Bir dəfə səs sürətindən artıq uçur. Deyir, əlab yaxşı. Deyir, həmin raketə qoyacağıq icadlarımız raketə bura, olacaq 2 dəfə. <laughs> 17-ci əsrin sizə xəritəsi ilə bu günki dünya siyasətini ən düşünən, təbii ki, ona inanıb. Necə ərab bu üstünə qoyanda hərəsinki birdir də, elərisə də bir ilə uçacaq. Adi fizika qanunu. <laughs> Doğrudan gülfəridə uçacaq. Bu inanam ki 2. Sonra deyirlər ki, həmin o təyyarə böyük maksimal sürət ə, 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 əldə eləyəndən sonra raketi atacaq. O sürət 2 dəfə yox, 10 dəfə artacaq. <laughs> yəni ot raket var, ha, bir dəfə artıq səs sürətindən uçurur deyə. O çıxacaq təyərədən sürət o təyərən sürətində, yedir, sürətindən 1.7 sürətinin üstünə keçəcək. Ara çıxan kimi o sürətlə uçacaqdı o. O 10 dəfə artıq sürətlə uçacaq və onu heç bir radar tuta bilməz, istənilən yeri vuracaq və mot film çəkib göstəriblər ona. O sonra öz, özü də mot filmi bütün dünyaya göstərdi və bütün dünya da baxıb kameran kimi müzakirə edib, başladılar gülməyə, "Bu nə danışır?" Doğurda buna inanırlar. Hə bütün ölk bütün ölkənin elitası Orda oturmuşdu da, görmüşdüz Matvienkodan tutmuş or, Şay Göküm, hamı, Mut, İndi, o şayqıya qədər, amma durub əl çalırdı, mütfilm göstərdiləri. İndi həmin o kincaları kimsənə deyirdi, ya perişölküyü, tam gətirdilər. Petriy etı vsekh my pereshcholkuyem, chkolkuy. Кто щелкунчик? Это выяснилось. Перещёлкали. Кого? В кинжалы. Deymiş də sözü perişölküyüm. Pereshcholkali. Kinjaly. Və həmin o kincanın konstruktorlarını 3 nəfər həbs elədilər. Vətən xayini kimi, vətən xayini. Yəni indi mən sual verirəm, vətən xəyanəti diqqətlə düşünün kimdir? O konstruktorlar mı? O kincanın 10 dəfə səs sürətindən artıq uçan o kincala buraxılan tutaq ki, məsəl üçün də onlarla milyardı o həmin konstruktorlar mı oğurlayıb? Yoxsa o o milyardlarla Kırımda, Gelincikdə və başqa yerlərdə böyük saraylar, iqamətkahlar tikilib, hə? Baxın görün iqamətçilər kimdədir ya. Dini xadim Avrusa gəzir, bu Putin'in gəzdiyi maşında. Dəyən kimi də o İsveçin köynə maşını, Volvo dəyən kimi para əmpəramı oldu. Maşını da o gündədir. Və üzr siz bilirsiz, ömründə maşın buraxa bilməyiblər də. O dini liderin milyardları var. İndi deyəcəsiz, bilirəmə deyəcəsiz. Ay kameran biz əbə biz ay ki biz də sizə anladırıq ki, bizim də həmən bax bəlağımız ordan gələn 200 ildəki bəladır. Onu çıxartmalıyıq başımızdan. Sistem o sistemdir düşüncəmiz, təfəkkürümüz. Yəni bir nəfər kimsə sistemi dəyişə, biz sizlə dəyişməliyi təfəkkürümüzü. O Rus imperiyasından, yalançı, rüşvətxor sistemindən, sistem başımızdadır, ordan çıxmalıyıq. Çıxa bilməsək, biz də deməli subyekt xalq adını qazanmayacağıq. Mən bir də təkrarlayırəm. Vətən uğrunda savaş, xalq olma, millət olma mübarizəsinin birinci mərhələsi. Biz hələ birinci mərhələni keçmişik. Sonra ideoloji bildik var. Ha, ideoloji bildik kimdir? Urampərəsi. A, bu bizim ideologiyamıza ziddidir. Dönər kimi azad danışırdı. Kəs deyir, bizi türkçüləri, turancılar qışnıırdılar ki, "Səs eləməyimsiz burada danışırsınız, danışmayın ümmətlər." Başqa həbs eləyirdilər. Onları yo, bizi həbs eləyirdilər. 100 ildir burada bizi həbs eləyiblər. Millət üçün, dövlət üçün danışanları. Amma İranların əleyhinə, adından Qərbə əleyhinə danışanları, masonlar danışanları, sonra bu məm hansı dini xadimləri burada öpüb əlini uzaldanları təfsil eləmiyiblər. İndi başlanıb. Da. İndi asta-asta biz həmin o 100 il beynimizə manqurtlaşdırma siyasəti ilə yeridilən o təfəkkürü çıxartmağa başlamışıq. Ərələ Əl verib. Restrukturlarla, jurnalistika ilə, bilmirəm, adi vətəndaşlar, adi o məyandakı, yəni ki, siyasətlə, siyasətdən uzaq olan bizim peşələrimiz var da, hamı İdeoloji birlik yol olmalıdır. Onda biz xalq olacağıq. Onda biz millət olacağıq. Onda biz subyekt olacağıq. Və yolda gedir, ora gedir. Yetər ki biz bir-birimizi dinləyək və yolumuz hara olduğunu bilək. Bu gün Ermənistanda Paşinyanı hədəqorxu gəlir sizi döyə bilər. Neçə il bundan 30 il bundan əvvəl öldürdülər. Bizlə oturub söhbət eləyib, o 5 rayonu qaytarmaq istəyirlər ki, anam Rus qoyu varmı o vaxt çox güclüdü ciddilər parlamentdə hamısının güllədən keçirdilər və 30 illik uzandı bu məsələ, 30 il bu əziyyəti çəkdik biz və bizi də 30 ildə elə hala saldılar ki, o manqutlaşdırma siyasəti ilə. Hə? Hər birimizin də başında, məm hər yerdə başında Rusiyanın burada elə hala salmışlar ki, biz zəyif, yazığı, məzlum, müharibədə uduzmuş, bilmə, şəhərin mərkəzindən sərab turistlər, biz hər yerə baxırdın bilirsiz deyən, amma biz o birinci ki addım atdıq, Vətən uğrunda savaşda da qələbə ki çaldıq. Həm Ali Başkaman'dan, hem millet, həm hamı birlikte bütün partiyalar ələ el verdi yadızlarsa biz onda millet olmak e, savaşının ilk adımını ki attık və subyektə çevrildik. Böyle. o galibet bizi subyektə çevrildi. Ben deyirdim ki, zəfərlər Mən demirəm, tarih belə yazıb, təkamülün qanunu belədir. Yeni milletler yaradır. İnanmırdılar, kışkırırlar. Hə, e, ikisindən kir keçib. Görürsünüz mü neler baş verir? Kicəyil cəmsi. 3 il, 4 il, 5 il. Bir şey deyil tarixdə, bir saniyə də deyil, saniyənin bir hissəsi də deyil. Görürsüz biz indi burada bir saatdan yaxınlıqdan danışırıq, bir saat necə gəldi, keçdi. Mən istəyirəm çox şeyləri deyim, amma vaxt ona imkan vermir. Bəli, biz indi subyektdə milli subyekt olaraq dünyada xalq olaraq, millət olaraq tanınıırıq. Bütün dünya bizi tanıyır. Biz əlbizdən gələn edirdi ki, provinsiyal düşüncəmizdə manqurtlaşdırma düşüncəsi nəcisindəki Həçi bizi tanısınlar, gah Evroviziyaya qaçırdıq. Gah bilmirəm idman tutu, e, şey mayalıqlar açırdıq. Gah hər şeydir ki, -il, deyə bizi tansınlar və bilirdim hələ ondan adamı tanımırlar ə kişi. Çempionat hə, olduq, tədrici getdi, kimin yadına düşəcəydi. Yadına... Amma 44 günlük savaşdan sonra bütün dünya bizi tanıdı və bizi də hörmətlə qarşılayırlar. Sizsiz siz dövlət başçımız gəlsin, sizsiz siz hansısa bir sadə azərbaycanlı gəlsin, o fəxrləndir ki, mən azərbaycanlıyam. Serbiya da bizi fəxrlə qarşılayırlar, yəni hörmətlə qarşılayırlar, Bolqariyada da hörmətlə. Litvada bizi hörmətlə qarşılayır. Mən sizi təbrik eləyirəm. Litva NATO-nun üzvü və həmin Alman qutlaşdırma siyasətinin üzün qarşısında dayanan ən güdür, balaca olmasına baxmayaraq, ən qüdrətli anti-Rus imperiyasının dövlətidir. Görürsüz necə bizi qarşılayırlar Litvada. Bu gözəldir. Ukrayna bizim haqqımızda neler danışır? Gələcəyin ən öndə gedən aktiv ölkəsi. Və əziz dostlar, Biz qardaşlar, bacılar ancaq biz öz cəmiyyətimizi qura bilərik. Şikayət eləməkdən bir şey çıxmaz. Ancaq hərəkət eləməkdən nəticə əldə etmək olar.